Hamıya salamlar. Kanalımıza hoş geldiniz. Az sonra sizlere bürcünüzün bugün size ne vəd etdiyini deyəcəyik. Kanala abone olmağı, videonu beğenmeyi unutmayın. Hoş izlemeler. Tərəzi. İşgüzar münasibətlərin necə inkişaf etdiyinə diqqət yetirin. Özünüzü düzgün aparsanız, son rəqibləri müttəfiqə çevirə, nüfuzlu insanların dəstəyinə üz tuta bilərsiniz. Bəzi tərəzilər ən cəsarətli planları tez həyata keçirmək üçün lazım olan dəstəyi alacaqlar. Günün birinci yarısı biznesə həsr olunacaq, ikinci yarı xoş sürprizlər və mühüm şəxsi hadisələr vəd edir. Səfərlər yaxşı nəticələnəcək, əvvəllər haqqında çox eşitdiyiniz yerləri ziyarət etmək fürsətini əldən verməyəcəksiniz. Əqrəb. İşlərin yaxşı getdiyi günlərdən biri olacaq və məqsədinizə çatmaq üçün çox səy göstərməyə ehtiyac olmayacaq. Ulduzların dəstəyi sayəsində bəzi əqrəblər uzun müddətdir can atdıqları hədəfə nail olacaqlar. Sizdən başqa hamıya şübhəli görünən köhnə bir planı həyata keçirmək mümkün olacaq. Elmi uğurlar ehtinal olunur. Bugün siz tez bir zamanda çox şey öyrənəcəksiniz, əvvəllər çətin görünən məsələləri tez anlayacaqsınız. Axşam dostlarla görüş üçün münasib zamandır, gözəl vaxt keçirəcəksiniz. Yeni hobbiniz yarana bilər. Ox atan. Günün əvvəlində gərgin anlar mümkündür. Xüsusilə də bu zaman işgüzar görüşlərə gedən ox atanlar üçün çətin olacaq. Həm söhbətləri maraqlandırmaq, onları haqlı olduğunuza inandırmaq üçün səy göstərməli olacaqsınız. Görünüşünüz hər şeyi dəyişə bilər, buna görə də yaxşı görünməyə çalışın. Günün ikinci yarısı tamamilə fərqli olacaq, uğurlu, məhsuldar və zövqlü alınacaq. Xoşuna gəlmək istədiyiniz insanla görüşmək üçün münasibdir. Həm böyük, həm də kiçik alış-verişlər üçün əlverişli zamandır. Oğlaq. Günün başlanğıcı çətin ki, hər hansı mühüm hadisə gətirsin. Ancaq əhvalınız yaxşı olacaq və əvvəllər darıxdırıcı və ya çətin görünən işləri həvəslə yerinə yetirəcəksiniz. Dərhal olmasa da, öhdəsindən gələ biləcəksiniz. Ancaq başladığınız işi sona çatdırmaq üçün kifayət qədər səbr və əzm göstərəcəksiniz. Günün ikinci yarısı tamamilə yeni bir işi öhdəsinə götürmək, təşəbbüsü ələ almaq üçün doğru zamandır. Nə qədər insanın sizə dəstək olacağına və kömək təklif edəcəyinə təəccüblənəcəksiniz. Sizi daha yaxından tanımaq istəyənlər də çox olacaq. Yəqin ki, dostluq və ya romantik münasibətlərin başlanğıcı baş tutacaq. Dolça. Xırda şeylərdən narahat olmamağa çalışın, bir şey plana uyğun getməsə əsəbləşməyin. Səhər saatları xüsusilə vacib olacaq. Sakit qalmaq, əsaslandırılmış qərarlar qəbul etmək bacarığı sizə çox fayda gətirəcək. Unutmayın ki, başqalarının məsləhətləri həmişə faydalı olmayacaq, ancaq öz intuisiyanızın məsləhətlərinə etibar edə bilərsiniz. Gün köhnə planlara qayıtmaq, çoxdan planlaşdırdığınız işləri həyata keçirməyə çalışmaq üçün münasibdir. Alış-veriş üçün də yaxşı gün olacaq. Həqiqətən lazımlı əşyaları seçəcəksiniz. Balıq. Günün əvvəlində səbrinizi sınayan şəxslərdən inciməməyə, hirslənməməyə çalışın. Bu, ünsiyyət baxımından çətin bir dövrdür, elə görünə bilər ki, başqaları xüsusi olaraq tarazlığınızı pozmağa çalışır. Amma tezliklə fikir ayrılıqları keçmişdə qalacaq, qarşılıqlı anlaşma bərpa olunacaq. Günün ikinci yarısı işgüzar danışıqlar və mühüm şəxsi məsələlərin müzakirəsi üçün əlverişli olacaq. Və bu vaxt köhnə problemlərin həlli üçün də uyğun zamandır. Onların öhdəsindən gözlədiyinizdən daha tez gələcəksiniz. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkürlər.